Azərişıq Açıq Səhmdar Cəmiyyətində 2 region və 10 rayona yeni rəis təyin edilib. Qurumdan Axaraza verilən məlumata görə, Prezident İlham Əliyevin qarşıya qoyduğu tapşırıqlara uyğun olaraq, istehlakçılara göstərilən xidmətin səviyyəsini daha da yüksəltmək, aparılan yenidən qurma işlərini sürətləndirmək üçün müasir və innovativ düşüncəli, yeni texnologiyaları mənimsəmiş, ağıllı şəbəkələrin elektron idarə etmə tələblərinə cavab verən peşəkar gənc kadrlar region və rayon elektrik şəbəkələrinə rəis təyin edilib. Belə ki, Qərb və Şimal-Qərb regional enerji təchizatı və satış idarələrinə, həmçinin Quba, Şamaxı, Qax, Oğuz, Balakən, Şəki, Ucar, Ağcabədi ilə yanaşı, paytaxt Bakının Səbail və Nərimanov rayon elektrik şəbəkələrinə yeni rəislər təyin edilib. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.